Axşamınız xeyir. İyul ayının 11-nə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı, dol düşəcəyi ehtimal var. Səhər dağlıq ərazilərdə duman olacaq, şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağmursuz hava şəraiti müşahidə ediləcək. Gecə müsbət 17-22, gündüz 32-37 dərəcə isti olacaq. Yuxarı Qarabağ, həmçinin Daşkəsən Qədəbəy rayonlarında əsasən yağmursuz olacağı, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Dol düşəcəyi ehtimalı var. Temperatur gecə 13-18 dərəcə isti, gündüz 22-27 dərəcə arasında dəyişəcək. Qarabağ və Qərb zonasında əsasən yağmursuz olacağı, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Dol düşəcəyi ehtimalı var. Belə ki, Qazax, Gəncə, Göranboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayıl rayonlarında yağmursuz hava şəraiti hökm sürəcək. Gecə müsbət 16-21, gündüz 30-35 dərəcə isti olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Ağsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Qusar, Haçmazda əsasən yağmursuz olacağı, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir, dol düşəcəyi ehtimalı var. Hərarət gecə 15-20 dərəcə isti, gündüz müsbət 25-30, dağlarda gecə 10-15 dərəcə isti, gündüz müsbət 20-25 dərəcə arasında dəyişəcək. Mərkəz aranda yağmursuz hava şəraiti müşahidə ediləcək. Sinoptiklər gecə 20-25 dərəcə isti, gündüz müsbət 31-36 dərəcə olacağını vəd edirlər. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astarada havanın yağmursuz olacağı, lakin gündüz bəzi yerlərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Temperatur gecə 20-22 dərəcə isti, gündüz müsbət 29-33, dağlarda gecə 16-18 dərəcə isti, gündüz 20-25 dərəcə təşkil edəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağınsız keçəcəyi gözlənilir. Gecə müsbət 22-25, gündüz 30-34 dərəcə isti olacaq. Gəncə şəhərində yağmursuz hava şəraiti hökm sürəcək, şərq küləyi əsəcək. Termometrlər gecə müsbət 18, gündüz 34 dərəcə istini göstərəcək. Hava haqqında məlumatdan xəbər tutduz. Və sonda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Dayanmaq zamanı keçdi, çalışmaq zamanıdır. İşiniz avanda olsun. Sağ olun, salamat qalın.